Milli ön terminalına yaxınlaşırsınız, bank xidmətlərini seçirsiniz. Bank xidmətlərini seçəndən sonra orada AG Bank tapırsınız və seçirsiniz. Sonra yazı gəlir. Cari hesaba mədaxili seçirsiniz. Ondan sonra sizə məlumat daxil edin gəlir. Birinci, ID-də yazırsınız. 333-867 Doğum tarixi 20.08.1991 Sonra irəli düyməsini basırsınız. İrəli düyməsini basıqdan sonra təsdiqləyirsiniz. Bir az gözləyirsiniz. Sonra yazı gəlir. Yazı gəldikdə yenə də aşağıda irəli düyməsini basırsınız. Yenə də gözləyirsiniz. Məbləği daxil edin yazısında post terminalın aşağı yerində istədiyiniz məbləği daxil edirsiniz və həmin məbləğ yazısı ekranda görsənir. Görsəndikdən sonra irəli düyməsini basırsınız. Bir az gözləyirsiniz və sonra çeki götürürsünüz.